Qazaxıstanın qarşıdurmalar baş vermiş bütün ərazilərində vəziyyət sabitləşib. Yeni Avaz Komitası istinadla xəbər verir ki, bunu Qazaxıstanın Daxili İşlər Naziri vəzifəsini icra edən Yerlan Turğunbayev deyib. Hazırda ölkədə asayişin bərpası istiqamətində antiterror əməliyyatı davam etdirilir. Bugün ölkənin bütün rayonlarında vəziyyət sabitləşib. Hüquq mühafizə orqanları əvvəllər zəbt olunmuş bütün amirliklərin binalarını azad edib. Kommunal obyektlərin və həyat təminatı sistemlərinin işi bərpa olunur, deyə o bildirib.